İki il öncə bugün qəhrəman Azərbaycan ordusu bütün istiqamətlərdə irəliləməkdə davam edirdi. 44 günlük vətən müharibəsinin 34-cü gününü yaşayırdıq. Öz çirkin əməllərindən əl çəkməyən düşmən yaşayış məntəqələrini atəşə tutur. Azərbaycan isə azad etdiyi ərazilərdə sərhəd növbəçiliyinə başlayırdı. Hər günü bir dastana çevrilən qəhrəmanlıq salnaməsinin 34-cü günündə baş verənlər. Mənasız görüşlər, uzadılan vaxtlar və saatlar Azərbaycan diplomatiyasında immunitet və təmkin formalaşdırır. Növbəti görüş kimi. Xarici İşlər Naziri Ceyhun Bayramov Cenevrədə işçi səfərdədir. Cenevrə görüşü 5 saatdır davam edir. Ermənistanın son şansı üçün Robert Köçəryanla Ter Petrosyan Moskvaya getməli idilər. Amma koronavirusa yoluxan Köçəryan dırnaqarası müqəddəs missiyanı yerinə yetirə bilmir. Təsadüfdür ya yox, iki gün öncə Lavrov da özünü təcrid etmişdi. Əsasən Ağdərə, Xocavənd və Qubadlı istiqamətlərində gedən döyüşlərdə düşmənin başı əzilib. Xeyli sayda canlı qüvvə və texnika məhv edilib. Ordumuz düşmənə meydanda həm hərbi, həm də həyat dərsi keçməyə davam edir. İşğaldan azad edilmiş Cəbrayıl və Zəngilan rayonlarının ərazisində 4 sərhəd zastavasının bərpadan sonra açılışı olub. Soltanlı, Sələfli, Xudafərin və Qumluq kəndlərində 4 sərhəd zastavası xidməti döyüş fəaliyyətinə başlayıb. Azərbaycan Respublikasına xidmət edirəm.